Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Masazırda yerləşir. Prospekt yolunun kənarı, 2-ci Araz marketə çatmamış yeni tikili 8 mərtəbəli binanın 4-cü mərtəbəsində. Ümumi sahəsi 100 kvadrat metrdən ibarətdir. Mənzilin 1 kvadrat metri satılır 650 manata. Yataq otağı da burada. Eyvana çıxış var. Hamam tualet ayrı-ayrıdır. Daha sonra digər yataq otağı ilə tanış olaq. Binada bütün kommunallar mövcuddur. Sənəd qeyd etdim, Kupçadır. Burada yataq otağıdır və bu otaqdan da eyvana çıxış var. Həmçinin qonaq otağından da eyvana çıxış var. Real bazar qiyməti təyin edilib. Sənəd Kupça 100 kvadrat metr suvaqlı mənzil 1 kvadrat metr təklif edilir 650 manatdan. Ətraflı məlumat üçün kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugündən bu qədər. Təşəkkürlər, sağ olun.